Huawei Consumer Business Group-un verdiyi məlumata əsasən 2019-cu ilin əvvəlindən başlayaraq 200 milyon smartfon sata bilib. Bu göstərici isə keçən ilin eyni göstəricisindən 64 gün daha tez əldə edilib. Huawei-in qabaqcıl texnologiya və innovativ dizaynla davamlı diqqəti dünya miqyasında istehlakçılara tam bağlılığı və istehlakçıların Huawei-yə olan dəstəyi sayəsində inam və etimadını artırıb.